Rusiyalı siyasetçi, jurnalist, televiz yaparcısı və ictimai xadim Maksim Şevçenko Gəncə şəhərinə səfər edib. Maksim Şevçenko Gəncədə ermənilərin raket zərbələri nəticəsində dağıntılar baş verən ərazilərə baş çəkib. Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov Maksim Şevçenkoya erməni terroru və onun nəticələri barədə məlumat verib. O bildirib ki, cəbhə zonasından kənarda yerləşən Azərbaycanın ikinci böyük şəhəri Gəncə oktyabrın 4-ü, 5-i, 8-i, 11-i və 17-si tarixlərində Ermənistan tərəfindən bir neçə dəfə raket atəşinə məruz qalıb. Maksim Şevçenko erməni terroru zamanı əlaq olan dinç sakinlərin xatirəsinə ehtiram əlaməti olaraq dağılmış evlərin ətrafına gül düzüb.